Hər vaxtınız xeyir olsun, Uğur Avto izləyiciləri. Belə bir gözəl Kia Optima çıxartmışam satışa. Çox səliqəli, çox ideal maşındır. Həqiqətən də belə Optima gec gecələ düşər də. Kimə maraqlıdırsa, kim Optima axtarırsa, yəni bu maşını görsə, mümkün deyil də bunu almaya. İli 2014-cü ildir, iki motordur. Polnu full versiyasında, qara-qara salonla, panorama lyukla, elektron ruçno, stenka qızdırıcı, rol qızdırıcı, motor korobka da saat kimidir. Gördüyünüz kimi disk təkəri də təzə qoyulub altına. Heç bəlkə də 5000, 6000 sürülmür təkərdən sonra. Bir dənə zəhmət olmasa maşını göstər. Maşında heç bir problem yoxdur da. Deyil nəsə bir yerində nəsə bir 10 manatlıq, 20 manatlıq xərci var da, yox. Təbii ki, bir iki detalına kraska dəyib, bir kraska dəyən yerləri vardır. Gəl salonu göstərim. Bax, salonu elə bir yəni bu dəqiqə zavoddan çıxır. Ulduz tavanla. Cırıqsız, söküksüz. Sükanına baxın, sükanına qədər yığılıbdır maşının. Heç bir problemi yoxdur. İstəyən qızdırıcısı, soyuducusuna qədər vardır. Təcili çıxıb satışa. Maşın idealdır, ideal da qiyməti vardır. 19.900 manat sahibinə çatan puldur. Kim də harda ürəyi istəyir aparsın, yoxlatdırsın. Maşında nə problem çıxsa sahib tərəfindən qarşılanacaq. Çünki yoxlanıb gəlib bura, heç bir problemi yoxdur. Ona görə əminliklə sizə bunu təqdim elədim. Ünvanımız Rizin, Arablinka, səhifədə əlaqə nömrələri vardır. Kim də öz avtomobilini satmaq istəyirsə, bizlə əlaqə saxlasın, gəlsin, bir saat kömək eləyə satar.